Salam YouTube kanalı izleyicilerim. Hər vaxtınız xeyir olsun. Qarşıdan gələn yeni il münasibəti ilə hər birinizi təbrik edirəm. Neçə belə illərə çıxasınız. Yeni ildə sizə uğurlar arzu edirəm. Ruzunuz bol olsun. Sevinç dolu günlər arzuluyorum sizə. Keçəyin evə. Deməli, Sabunçu rayonu Zabrat qəsəbəsində 307 nömrəli məktəbin yaxınlığında yerləşən 2 sot torpaq sahəsində 4 otaqlı, 6 qarajlı bu gözəl evi sizə təqdim edirəm. Əkin üçün yer qoyulubdur. Həyat tam etdaşla döşənmişdir. 6 qarajlıdır. Köməkçi otaqları vardır. Gördüyünüz kimi pajarın oxudu var. 6 qarajdır. Göstərim sizə otaqları. Bütün otaqlara belə yer var. Əslində 7 otaq sayılır bu ev. Hər bir otağa şərait qurulub ki, ikinci mərtəbəyində alan adam özünə baxsa remont edib yaşaya bilər. Podval kimi istifadə edə bilər, əşyalarını qoya bilər. Suyu, qaz işığı daimidir. 2 sot torpaq, 2 sot torpaq sahəsində yerləşir. Mərkəzi kanalizasiya sistemi dövlət yan daimidir. Oyuncu daşın üstündə tikilmişdir. Yaxınlığında məktəb, bağça, marşrut və s. yerləşir. Keçirik evin içərisinə. Koridor. Koridor. Başda sağda bir yataq otağı yerləşir. 110 kvadrat metrdən ibarətdir bu ev. Dairəvi şəkildə qoşalaşla tikilmişdir. İkinci yataq otağıdır. Ölçüləri normaldır. Boyları bahalı boylardan istifadə olunub. Detski otaqdır. Evin solda mətbəxidir. Ölçüləri normaldır, yəni iridir kuknası. Keçirik evin 3-cü yataq otağına. Deməli, burada proyekt belədir. Koridordan mətbəx, sonra bir yataq otağıdır, sonra detski otaqdır. Sonra zaldır. Sonra bir dənə də yataq otağıdır. İndi düzgün məlumat verdim sizə. Sanitar qovşağı evin içərisindədir. İkisi bir yerdə. Kabinə üçün, duş kabinə üçün yer qoyulub. Aksuarları quraşdırılıb. İştək vəziyyətdədir. Evin qiymətinə gələk 93.000 manatdır. Deyəcəksiniz ki, niyə belə bahadır biraz qiymətlər? Mən sizə deyim, çox keyfiyyətli iş görülüb bu evdə. Bu evin yəni özü namaz qılandı. Yəni, evin kəməri, betonu, izolyasiyası, hər bir şəraiti var. Keyfiyyətinə söz ola bilməz. Həm torpaq olaraq, yer olaraq çox bahalı yerdir bura. Yəni, məktəbin yanıdır. Qiymətinə də narazılıq eləməyin. Qiymətində indirim olunacaq ev kim alsa. Kim alsa, real alıcıma, YouTube kanalımdan gələn alıcıma indirim edəcəm. Kanalıma abunə olub, videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Bəyənin ki, bu kimi videoları sizin üçün çəkə bilim. Suyu da açıq. Görürsünüz, motor su. Gələn sudur, daimi də suyu qaz işığı. Evin tam görünüşünü bir də sizə göstərim. Çox gözəl evdir. Təcili satılır. Kim alsa Allah xeyrin versin. İnşallah yeni il sizə düşərli olar. Gəlib alarsınız. Sağ olun, var olun.
Bir daha sizi yeni il münasibətilə təbrik edirəm.